Azərbaycanda 2019-cu ildən tətbiq olunmağa başlayan daşınmaz əmlakın icbari sığortalanması prosesi 2020-ci ildə daha genişləndirildi. Fərdi şəxslər və sahibkarlar təyin olunmuş illik məbləğ müqabilində öz mənzilini daşınmaz əmlakına sığortalayırlar. Statistika əsasən icbari sığortaya müraciət edənlərin sayında artım var. Belə ki, 2019-cu ildə 53 min sığorta müqaviləsi bağlanmışdsa, ötən il bu rəqəm 149 min olub. 2020-ci ilin 11 ayın statistikasını biz nəzərə alsaq, 38,6 milyon manat sığorta yığımları təşkil olunub bu da 2019-cu ilin eyni periodunla müqayisədə 6.5 milyon manat daha çoxdur. 2020-ci ilin 11 ayının hesabatına görə sığorta şirkətləri tərəfindən vətəndaşlara 3.7 milyon manat ödəniş edilib. Daşınmaz əmlakın sığorta məbləğinə gəlincə, bu rəqəm Bakı şəhəri üzrə 50 manat Gəncə, Sumqayıt və Naxçıvan şəhərləri üzrə 40 manat, respublikanın digər şəhər və rayonları üzrə 30 manatdır. Sığorta şirkətinin vətəndaşlara ödəyəcəyi məbləğ isə müvafiq olaraq 15, 20 və 25 min manat dəyərində təyin olunub. Azərbaycan Sığortaçılar Assosiasiyasının icraçı direktoru Elmar Mirsalayev on da qeyd etdi ki, qanunvericilikdə sığorta etməməyə görə cərmələr nəzərdə tutulub. Fiziki şəxslərə aiddir bu 30 manat, vəzifəli şəxslərə 80 manat və hüquqi şəxslərə 200 manat cərimə qeyd olunub. Bundan da əlavə digər bir məhdudiyyətlərlə də rastlaşıb bilərlər. Həmin bu əmlakların alqı-satqı zamanı və ya girov istifadə olunan zamanı bunlar məhdudiyyətlərlə də rastlaşa bilərlər. İcbarli sığorta daşınmaz əmlakın yanğın, qaz partlayışı, qısa qapanma, su basma, təbii fəlakətlər 3-cü şəxslərin qanunazid hərəkətləri və digər hadisələrə təminat verir. Lakin dəlmüş zərər 250 manata qədər olduqda sığorta şirkəti tərəfindən heç bir ödəniş edilmir. Bundan başqa daşınmaz əmlakın içərisində olan pul, qiymətli əşyalar, mebel və digər avadanlıqlar icarə sığorta paketinin tərkibinə daxil deyil. Bu səbəbdən müqavilə bağlamazdan əvvəl onun mətni ilə tanış olmaq lazımdır. Rəftiyər Məcidli, Rövşən Əkbərli, ATV Səhər